Hara gedir? İlhamdan kömək istəyir. Deyir ki, kömək eləsinlər. Bu idi əhaliyə 15 ailədir burada. Küçədə qala. Sumqayıt şəhəri Hacı Zeynalabdin Tağıyev qəsəbəsi Gənclik küçəsi 1 və 2 ünvanında yaşayan sakinlər iddia edirlər ki, Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən məcburi qaydada evlərindən çıxarılırlar. Sakinlər qeyd edir ki, 15-20 il bundan əvvəl mənzil istismar sahəsində bu mənzilləri satın alıblar. İndi isə bina qəzalı vəziyyətə düşdüyündən bu ayın 12-sində sakinlərdən mənzilləri tərk etmələr tələb olunur. Bununla bağlı məhkəmə qərarı olmasına baxmayaraq sakinlər mənzilləri tərk etmək istəmirlər. Mənzilləri tərk edəcəkləri təqdirdə küçədə yaşamağa məcbur olacaqlarını bildirən sakinlər ölkə başçısından kömək istəyirlər. Divar belə qalsa, xalça sərmirəm ki, basmıram. Xalça düşür, tərpənir belə. Vəziyyət çox gərgindir mənim babam, gözəl babam. Neçə ildir bax burada qalasınız? 15 ildir. 2005-in aprelindən qalıram. Gecə gündüz bana, o prezidentimizə dua edirəm. Allah'a dua edirəm. Atasına da Allah rəhmət eləsin. Allah onu görməyən işi, onu görməyən işini oğlu görsün. Allah balasını saxlar. Allah ölənlərə rəhmət eləsin. Allah canını saxlar. Allah prezidenti Azərbaycan xalqını çox görməsin. Mən istəyirəm bunları özləri. Məktubla da göndərmişəm. Tək qadınla da heç kəsim yoxdur. Ata ana atıb bizi. Bir bacı, bir qardaşı. Mən həmişə bunu otururam, ağlayıram. Bayır külək asanda, yağış yağanda, tərpəyanda, bütün hamısı vardı. Pis vəziyyətdəyəm, çox mənim balam, gözəl balam. Biz hara gedək şikayətə? İcraya götürürük, icra göndərək, CK. CK götürürük, götürür, peynir aparına götürmüşük, qəbilə bıraxmırlar bizi. Hara gedək? İlhamdan kömək istəyir, deyir ki, kömək eləsinlər. Bu idi əhaliyə 15 ailədir burada, küçədə qala. Köməli eləsin, bir ev eşiklə təmin eləsin, pul verib almış ücəkdən. Nəyinə gidin, imkanımız yoxdur da. 15 ildir yaşayırıq burada, yəni 20 il yaşayan ailələr var, 17 il yaşayan var. Çoxdur, yəni ki, yaşayan çoxdur burada. Hamı çoxdan yaşayandır, neçə ildir bu vəziyyətdə burada yaşayırıq. İndi o vaxtda yaxşı idi, aldıq, indi bu illər keçib düzdür, qərarsız vəziyyətə düşüb, pis vəziyyətə düşüb binalar. İndi kimin yanına gedirik, prezident aparatına gedmişik, göndəriblər Sumqayıt şəhərinin üstünə, JEK-in üstünə, icra hakimiyyətinin üstünə. Ora gəlmişik, oradan göndəriblər buranın JEK-inə. Bura gedirik, buradan oraya. Yəni ki, hamısı başından eləyir də, tullayır, yalandan, gedin yaxşı olacaq, gedin yaxşı olacaq. Sumqayıt şəhər məhkəməsində vermişdi buranın JEK-i. O da indi bizi çıxarmağımızla bağlı qərar çıxardıb ki, yəni evdən çıxsınlar. Nə var, nə var, qeydiyyatımız. Necə qeydiyyatımız yoxdur ki, bizə nə gəlir, bura gəlir. JEK-dən nə gəlirsə, məktub, bura gəlir hamısı. Sabah uşaqlarımızı əsgərliyə çağırmalı olsalar, o da bura göndərəcəklər. Bu vəziyyətdə yaşayır, bizə kömək eləməyəndən sonra kimsə, biz sabahlar uşaqlarına nə təqəndərik əsgərliyə. Məsələ ilə bağlı kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.